Bir Govinda kimi tanınan Krişna ali tanrıdır. O, ebedi xoşbəxt ruhani bədənə malikdir. O, hamının mənşəyidir. Onun başqa mənşəyi yoxdur və o, bütün səbəblərin əsas səbəbidir. 2. Mən əzəli tanrı Govindaya, inək lərə qulluq edən, bütün arzuları yerinə yetirən, mənəvi incilərlə tikilmiş, milyonlarla məqsədli ağaclarla əhatə olunmuş həmişə yüz minlərlə lakşmilərin böyük ehtiram və məhəbbətlə xidmət etdiyi məskənlərdə ibadət edirəm. Yagopi. Üç özflatasında ifa etməy mahir olan, başı tovus quşu, lələkləri ilə örtülmüş, nilufər lələkləri kimi çiçək açan gözləri olan, mavi buludların çalarları ilə çalınan gözəllik fiquru və bənzərsiz məftunediciliyi ilə cazibədar olan əzəli ilahi qovindəyə sitayiş edirəm. Milyonlarla Jupiter's dörd boynunda ay medallonu ilə bəzədilmiş, tək çeləngləri yerlənən, iki əli tütək və daşqaşlı bəzəklərlə bəzədilmiş, həmişə işqəyləncələrində əylənən, zərif içqat zərifliyi olan əzəli Tanrı Govindaya səcdə edirəm. Siamasundaranın əyilmə forması əbədi olaraq təzahür edir. Beş transsendental forması səadətlə, həqiqətlə, substansionallıqla dolu olan və beləliklə də ən gözqamaştırıcı əzəmətlə dolu olan ilkin Tanrı Govindaya sitayiş edirəm. Həmin transendental fiqurun üzvlərinin hər biri özündə bütün orqanların tam hüquqlu funksiyalarına malikdir və həm mənəvi, həm də dünyəvi sonsuz kainatları əbədi olaraq görür, saxlayır və təzahür etdirir. 6. Məmlədalar üçün əlçatmaz olan, lakin ruhun saf sədaqəti ilə əldə edilən, ikincisi olmayan, çırnməyə məruz qalmayan, başlanğıc olmayan forması sonsuz olan İlkin Tanrı Govindaya sitayiş edirəm. Başlanılıq və əbədi Purusa kimdir? Yenə də çiçək açan gəncliyin gözəlliyinə sahib bir insandır. 7. Manqvindaya ibtidai ilahiyə sitay edirəm. Onun nilü fər qədəmlərinin yalnız barmağının ucuna yaxınlaşaraq transsendental olanı can atan və tənəffüsü qazmaqla özlərini pranayama-ya bağlayan yogilər. Ya da differensiallaşmamış Brahmanı tapmağa çalışan cinənlər tərəfindən min milyonlarla il ərzində uzanan dünyəvi olanın aradan qaldırılması prosesi. 8. Qüdrətlə onun sahibi arasında heç bir fərq olmadığı üçün o fərqlənməmiş varlıqdır. Onun milyonlarla dünyanı yaratmaq işində onun gücü ayrılmaz olaraq qalır. Bütün kainatlar onda mövcuddur və o, kainata səpələnmiş atomların hər birində eyni zamanda öz tamlığı ilə mövcuddur. Mənim pərəstiş etdiyim əzəli Rəbb belədir. 9 Mən eyni qovindaya ibtidai tanrıya pərəstiş edirəm. Onun hamdində sədaqətlə dolu olan insanlar və daların söylədiyi mantra subtalara özlərinə uyğun gözəllik, böyüklük, taxtlar daşımaları və bəzək əşyaları əldə edərək oxuyurlar. On öz səltənətində məskunlaşan əzəli tanrı Govindaya, Goloka öz ruhani şəxsiyyətinə bənzəyən vətəylə 64 sənəd fəaliyyətinə malik olan vət qüdrətinin təcəssümü, sirdaşları və saxsləri ilə birlikdə ibadət edirəm. Onun bədən formasının uzantılarının təcəssümü onun daima xoşbəxt ruhani rəsası ilə nüfuz etmiş və canlanmışdır. 11 mən siyamasındara Krişnanın özü olan ilk ilahi Govindaya ibadət edirəm. 13 Mən əzəli ilahi Qovindaya sitayiş edirəm. Onun parıltısı Upanşatlarda qeyd olunan fərqlənməyən Brahmanın mənbəyidir. Dünyevi kainatın izzətlərinin sonsuzluğundan fərqlənməsi bölünməz, sonsuz, hüdudsuz həqiqət kimi görünür. 14 Mən Qovindaya ilkin tanrıya sitayiş edirəm. O mütləq substantiiv prinsiptir. Zahidipotensialı içkək dünyəvi keyfiyyətləri, yəni sattva, rajas və tamanı təcəssüm ettirən və dünyəvi dünya ilə bağlı vədə biliklərini yayan bütün varlığın dayağı şəklində son varlıqdır. 15-əm əzəli ilahi qovindəyə sitayiş edirəm. Onun izzəti öz əyləncələrinin fəaliyyəti ilə dünyəvi dünyayı həmişə zəfərlə hökmranlıq edir. Ruhları daima xoşbəxt bilisəl vəsanın transendental varlığı kimi xatırlamaq şuurunda əks olunur. Ronalte enəşəlsə Devi tama dünya və dünya ondan sonraki yerdə Mahisa tama, Mahisa məskəni yerləşir. Yuxarıda Mahisa tama hari tama, harim əskəni yerləşir və hamısının üstündə Krişnanın Goloka adlı öz səltənəti yerləşir. Mən ibtidai Lord Govindaya pərəstiş edirəm. O öz səlahiyyətlərini bu dərəcəli səltənətlərin hökmədarlarına vermişdi. On yeddü siti potensiya on kölgəsi xarakteri daşıyan xarici güc mayəm bütün insanlar tərəfindən bu dünyəvi dünyanın yaradan, qoruyan və məhv edən agentliyi olan Durqa kimi təəssür edilir. Mən Durqanın özünü iradəsinə uyğun apardığı əzəli ilahi qovindaya pərəstiş edirəm. 18 süd toqquşuların təsiri ilə kəsməyə çevrildiyi kimi, lakin təsir kəsmik onun səbəbi ilə, yəni südlə nə eyni, nə də fərqli deildir. Mən də Sambu dövləti olan qədim ilahi qovindaya pərəstiş edirəm. Məhv etmə işinin icrası üçün transformasiyadır. 19 bir şamın digər şamlara çatdırılması, onlar ayrı da ayrı-ayrılıqda yansada keyfiyyətce eynidir. Mən özünün müxtəlif təzahürlərində eyni hərəkətli şəkildə nümayiş etdirən əzəli ilahi Govindaya pərəstiş edirəm. 20 özünün böyük subyektiv formasını alan, Seşa adını daşıyan, hər şeyə uyğunlaşdıran, güclə zəngin olan və saçlarının məsamələrində dünyanın sonsuzluğu ilə səbəb okeanında dincələn əzəli Lord Govindaya pərəstiş edirəm. Yaradıcı yuxudan həss alır, Yoqanidra. 21 Maha Vişnunun saç məsamələrindən görünən Brahma və dünyəvi aləmlərin digər ağaları sonuncunun Maha Vişnunun bir nəfəs alma müddəti qədərsa qalırlar. Mən subyektiv şəxsiyyəti Maha Vişnu hissəsinin bir hissəsi olan ilk ilahi qovindayə pərəstiş edirəm. 22 Mən ibtidai ilahi qovindaya pəristiş edirəm ki, ondan ayrılmış subyektiv hissə Brahma dünya və dünyanın tənzimlənməsi üçün gücünə alır. Necə ki, günəş Surya Kanta adlarını daşıyan bütün parlaq daşlarda öz işığının bir hissəsini təzahür etdirir vəs. 23 Mən üç dünyanın tərəqqi yolunda bütün maneələri məhf etmək funksiyası üçün güc əldə etmək üçün Nilüfer ayaqlarını həmişə Ganesa tərəfindən filin başından çıxan bir cüt tumunun üzərində tutan ilk ilahi qovindaya pəristiş edirəm. 24 3 dünya 9 ünsürdən, yəni od, torpaq, efir, su, hava, istiqamət, zaman, ruh və ağıldan ibarətdir. Mən onların mənşəyi içində mövcud olduqları və ümumbəşəri kataklizm zamanı daxil olduqlar. 26 Mən ibtidai ilahi qovindəyə pərəstiş edirəm, onun verdiyi səlahiyyəti qoruyur. Brahmadan tutmuş ən alçaq həşəratlara qədər bütün fəziletlərin, bütün pisliklərin, vidaların, töbqələrin və bütün civaların mövcud olduğu aşkar edilmiş potensiallar. Hermiti sədəqətlə dolu olanların bütün məhsuldar fəaliyyətlərini kökünə qədər yandıran və hər biri üçün öz fəaliyyətinin bəhrələrindən lazımı həzz almağı qərəzsiz təyin edən iş yolunda gedənlərin hamısına əzəli ilahi qovrində pərəstiş edirəm. Əvəllər yerinə yetirdikləri işlərin zəncirinə uyğun olaraq Indrakopa adını daşıyan balaca həşəratda devaların padşahı Indradan daha az deyil. 28 qəzəb, etiraz, təbii dostluq, sevgisi, qorxu, valideyn sevgisi, aldanma, perestiş və iradəli xidmətin təsiri altında onun üzərində düşünərək tədqiqatə uyğun bədən formalarını əldə edən ibtidai Lord Cowin də əperestiş edirəm. Onların düşüncələrindən İrmedokus, men svitard vipakimitanla otransendental küsiyə parastişidram. Burada Laxmi'lərin məhəbbətli yoldaşları öz qeyri-bərabər ruhani mahiyyəti ilə Ulu Tanrı Krishnay onların yeganə sevgilisi kimi məhəbbətlə xidmət edirlər. Burada hər bir ağac transsendental məqsədli ağaçdır. Torpağın məqsəd qəhvər olduğu yerdən bütün su nektardır. Hər söz mahnıdır, hər yel iş rəqsidir. Flita sevimli xidmətçidir. Şəfəq transsendental səadətlə doludur və ali mənəvi varlıqlar hamısı zövqlü və dadlıdır. Saisis süd inekləri həmişə transsendental süd okeanları yayırlar. Transsendental zamanın əbədi mövcud olduğu yerdə, həmişə indiki və keçmiş və ya gələcək olmayan və buna görə də yarımanlıq boşluq üçün belə keçib getmə keyfiyyətinə tabe olmayan. Bu aləm yalnız bu dünyada özünü dərk edən çox az adama Goloka kimi tanınır.